Birleşmiş Milletler Təşkilatı və Azərbaycan hökuməti arasında 2021-2025-ci illər üçün dayanıqlı inkişaf üzrə əməkdaşlığa dair çərçivə sənədi imzalanıb. Sənədi Azərbaycan hökuməti adından İqtisadiyyat Naziri Mikayıl Cabbarov və BMT-nin Azərbaycandakı rezident əlaqələndiricisi Qulam İsaqzay imzalayıblar. İmzalama mərasimində çıxış edən İqtisadiyyat Naziri Mikayıl Cabbarov ölkəmizin BMT-nin müxtəlif ixtisaslaşmış qurumları ilə səmərəli əməkdaşlıq etdiyini, əməkdaşlıq çərçivəsində bir sıra sənədlərin imzalandığını və birgə layihələrin həyata keçirildiyini qeyd edib. Bu sənədin imzalanması həmkar qurumlarımızın və o cümlədən İqtisadiyyat Nazirliyinin və digər tərəfdən Birləşmiş Millətlər Təşkilatı ailəsinə daxil olan təşkilatların birgə fəaliyyətin nəticəsidir. Çərçivə sənədinin əsas hədəfləri ölkəmizin milli inkişaf prioritetləri ilə uyğunluq təşkil edir və davamlı inkişaf məqsədlərini əks etdirir. Əsas 4 istiqamətdə fəaliyyətin həyata keçirilməsi nəzərdə tutulur və bu məqsədlə müvafiq işçi qruplar və idarə edici komitə yaradılacaqdır. Bu istiqamətlər olaraq inklüziv artımın təmin edilməsi, ikinci istiqamət göstərilən sosial xidmətlərin, sosial xidmətlər sayəsində institutların inkişaf etdirilməsi, üçüncü istiqamət müxtəlif sahələrdə gender bərabərliyinin təmin edilməsi və nəhayət dördüncü istiqamət qızların və qadınların fəaliyyətin və həyatın müxtəlif sahələrində inklüzivliyinin, aktivliyinin və iştirakının təmin edilməsi istiqamətidir. Aprel 2021-ci ilin aprelin ikinci yarısında müvafiq hökumətin müvafiq nazirliklərindən rəsmi nümayəndələrin, işçi qruplara rəhbərlərin təyin edilməsindən sonra Birləşmiş Millətlər Təşkilatı ilə birgə çərçivə tədbirinin və bu fəaliyyətin növbəti 5 il üçün həyata keçirilməsi nəzərdə tutulur. İqtisadiyyat Naziri Mikayıl Cabbarov və BMT-nin Azərbaycandakı rezident əlaqələndiricisi Qulam İsaqzay arasında imzalanmadan sonra BMT-nin ixtisaslaşmış qurumları ilə əməkdaşlığın genişləndirilməsinin perspektivləri barədə fikir mübadiləsi aparılıb.